Sürekli kimya kursumuza hoş geldiniz. Bugün hakkında danışmalı olduğumuz mövzu alkadiyenlerdir. Alkadiyenler mövzusu üzerine nazardan keçirilmeli olan alt başlıkları ekranda görürsünüz. İlk önce alkadiyenlerle ümumi şekilde tanış olaq. Burada bir formül verilmiştir. Bu formül alkadiyenlere ait olan moleküllardan birine aittir. Ve həmin formül təbii ki alkadiyenlerin ilk nümayəndəsi deyil. Çünkü alkadiyenlerin ilk nümayəndəsində 3 karbon atomunun olmağı məcburdur. Bu isə başqa bir nümayəndədir. Bəli, alkadiyendir, lakin sıranın ilk nümayəndəsi deyil. Bu formul burada niyə var? Ona görə var ki, siz alkadiyenlər haqqında ümumi təsəvvürü düzgün formalaşdırasınız. Kağız üzərində yazdığınız zaman çox zaman onları xətti quruluşu təsəvvür edirsiniz. Lakin bu formulu mən buraya yerləşdirdim ki, onların həqiqətən fəzada necə göründüyünü əyani olaraq təsəvvür edə biləsiniz. Yəni onlar həqiqətən xətti quruluşu deyillər. Molekulda bucaq var, bucaqlar var daha doğrusu və bu bucaqları müəyyən edir karbon atomlarının hibridləşmə vəziyyətləri. İndi isə bu cədvəllə davam edək, lakin öncə mən alkadiyenlərin adını izah eləmək istəyərdim. Biz alkenləri keçərkən molekulda bir ədəd iki qat rabitənin olmasını qeyd etmişdik. Alkadiyenlərdə isə fikir verin, N şəkilçisinin önündə bir D şəkilçisi var, yəni DN. Bu da onu təmsil edir ki, molekulda bir yox, iki ədəd iki qat rabitə yerləşəcək. Bu iki qat rabitələr molekulda müxtəlif yerlərdə yerləşə bilir və bu da təbii ki, onların təsnifatı zamanı nəzərə alınır. Bunun haqqında biz ətraflı məlumat verəcək. Ümumi formullarına gəldiyimiz zaman SNHG-2 ümumi formuluna sahibdirlər. Yəni karbon sayı N ilə təyin olunduğu zaman hidrogen sayı buna bağlı olaraq 2-2 düsturu ilə təyin olunur. Ümumi formulda N-in ala biləcəyi minimum qiymət 3-dür. Niyə 3-dür? Bu çətin bir məsələ deyil. Məsələn təsəvvür edin ki biz bura 2 dənə 2 qat rabitə yerləşdirməliyik minimum və bu 2 qat rabitəni yerləşdirmək üçün mənə minimum neçə karbon lazımdır? Aydın məsələn ki 3 ədəd. Əgər məndə 3-dən aşağı sayda karbon varsa, ora 2-ci 2 qat rabitəni yerləşdirə bilmirəm. Ona görə də N-in minimum qiyməti 3 və 3-dən böyük qəbul olunur N-in qiymətləri. Ən sadə nümayəndəsinə gəldiyimiz zaman ən sadə nümayəndəmiz propadiendir. C3H4 ümumi formulu ilə yazılır burada gördüyünüz kimi. Atomların ümumi sayına gəldiyimiz zaman 3N-2'dir. Niyə 3N-2'dir? Karbon sayı burada N olsun, hidrogenlərin sayı 2N-2 olsun. N ilə 2N-2'ni toplayırsınız və nəticədə 3N-2 əldə olunur. Sigma rabitələrin sayına gəldiyimiz zaman 3N-3 görürük. Niyə belədir? Yenə də sigma rabitələr harada əmələ gəlir? Buna baxaq. Karbon ilə hidrogen arasındakı rabitələr sigmadır. Bir də karbon-karbon arasındakı rabitələr sigmadır. Lakin iki qat rabitə olanda iki qat rabitədən biri sigmadır, digəri isə pidir. Ona görə də biz nə etməliyik? Hidrogenlərin sayını götürməliyik. 2N-2 və bu hidrogenlərin sayının üzərindən karbon sayından bir vahid azını gəlməliyik. Yəni N-1-i. Niyə? Çünki xətti quruluşlu olanda dedik ki, rabitələrin sayı karbonların sayından həmişə bir vahid az olur. Məsələn, burada 4 ədəd karbon varsa, arada yaranan sigma rabitələr saydığınız zaman 3 olur. Bunu da mən alkanlar mövzusunda izah etmişdim. Əl-ələ tutmuş insanlar misalında. Yaddan çıxırsa video çax kanaldadır. Qayıdıb baxa bilərsiniz. Davam edirik. Buradan biz deməli sigma rabitələrin sayı üçün 3N-3 ifadəsini də belə aldıq. Yəni N-1-in üzərinə 2N-2-ni gəldik və nəhayət 3N-3 ifadəsi alındı. Rabitələrin ümumi sayına gəldiyimiz zaman 3N-1 görürük. Niyə belədir? Ümumiyyətlə, rabitələrin ümumi sayı dediyimiz zaman sigma və pi rabitələr bir yerdə qəbul olunur. Ümumiyyətlə, rabitələrin ümumi sayı üçün burada belə bir yanaşma var ki, 2N-2 hidrogenlərin sayıdır və dolayısıyla hidrogenləri karbonlara bağlayan bu rabitələrin sayıdır. Bunu buradan götürürük, 2N-2-ni və bu 2N-2-nin üzərinə karbonları bir-birinə bağlayan deməli N-1-ləri təzdən gəlirik. Nəhayət, yuxarıdakı ifadəni, yəni 3N-3-ü almış oluruq. Amma burada bir şey var ki, rabitələrin ümumi sayı dediyimiz zaman sigma rabitələrin sayından fərqli olaraq pi-ləri də bura qatmalıyıq. Yəni pi rabitələri də nə qədərdir? Bu molekulda 2 ədəd pi rabitə var və alkadiyenlərin bütün molekullarında 2 ədəd pi rabitə var. Ona görə də pi rabitələrin sayını da oraya əlavə etdiyiniz zaman rabitələrin ümumi sayı 3N-3-dən 3N-1-ə keçir. Çünki 3N-3-ün üzərinə 2 gəldiyiniz zaman 3N-1 eləyir. Bu sadə riyaziyyatdır. Hibrid orbitalların sayına gələndə isə 4N-4 görürük. Hibrid orbitallar əvvəla qeyd edilir ki, hansılardır? Hidrogenin orbitalları qeyri-hibrid olduğu üçün hibrid orbitallar karbon orbitallardır. Karbonun hər birinin normalda, əgər alkan molekulu olsaydı, 4 ədəd hibrid orbitalı olmalıydı. Çünki hibridləşmə vəziyyəti sp3 olmalıydı və s ilə 3 ədəd p-nin cəmi sp3 cəmi 4 orbital eləyir, hibrid orbital. Lakin burada həmin 4N sayından 4-ü çıxılır. Niyə 4-ü çıxılır? Çünki 1, 2, 3, 4 ədəd karbonun, yəni 2 qat rabitənin sağ və solunda dayanan karbonların
P orbitallarından biri hibridləşmədə iştirak etmir. Bu da həmin 4 sayının ümumi saydan çıxılmasına gətirib çıxarır. Bunu da qeyd elədik. İndi isə qeyri-hibrid orbitalların sayına gələk. Aydın məsələ ki, qeyri-hibrid orbitallar hidrogen orbitallardır. Bu qədər sadə deyil, amma indi gəlin bir də davamını izah eləyək. Hidrogen orbitalları 2N-2. Bu 2N-2 sayını burada nəzərə alıram. Amma az öncə də qeyd etdiyim kimi, karbonun 4-ündə hibridləşmədə iştirak etməmiş P orbitallar var. Həmin 4-ü də bunun üzərinə gəldiyim zaman 2N-2 artıq olur 2N-2. Davam edirik. Polar rabitələrin sayına gəldiyimiz zaman 2N-2 görürük. Niyə polar rabitələr 2N-2-dir? Çünki hidrogenin sayı qədərdir. Hidrogeni karbona bağlayan bu rabitələrin hamısı polar olduğu üçün onların da sayı dolayısıyla elə hidrogen sayına bərabər olur. Və nəticədə 2N-2 əldə etmiş oluruq. İndi isə qeyri-polar rabitələrin sayına gələk. N+1. Təcrübəli deyil. Karbon sayı əgər N-dirsə, karbonu karbona bağlayan rabitələrin sayı təbii ki N+1 olmalıdır, deyə düşünürsünüz. Bəs yaxşı, pi rabitələri burada nəzərə alırsınız mı? Təbii ki, almırsınız. Deməli, biz az öncə necə qeyd eləmişdik? Dedik ki, N karbonların sayından bir vahid çıxaraq karbonlar arasındakı rabitəni tapırıq. Yəni, dolayısıyla sizin hesabından buradakı N+1 əslində N-1 olmalıydı. Burada N-1 olmur, ona görə ki, molekulda 2 ədəddə pi rabitə var. Yəni, həmin N-1-in üzərinə həmin 2 ədəd pi rabitəni gəlirsiniz, nəticədə N+1 ifadəsini almış olursunuz. Bunu sadələşdirib yenə qeyd edək. Baxın, karbon sayı N-dir, karbonlar arasındakı rabitələrin sayı onların sayından bir vahid az olur. Yəni, burada N-1 olmalıydı və siz bu N-1-in üzərinə də 2 ədəd pi rabitəni, biri burada, biri burada olmaq şərti ilə gəlirsiniz və nəticədə N-1 ifadəsinin üzərinə 2 gəlirsiniz, o artıq olur N+1 ifadəsi. İndi isə sigma rabitə əmələ gətirən orbitalların sayını qeyd edək. Bu hissəsi biraz qəliz olur şagirdlər üçün, 6N-6-nın hardan gəldiyini çox zaman düşünürlər. Burada əslində çətin bir şey yoxdur. Gəlin belə izah edək bunu. Baxın, əvvəla sigma rabitə əmələ gətirən orbitallar hidrogenin orbitallarının hamısıdır, eləmi? Çünki hidrogenlər karbonlara sigma rabitə ilə bağlanır. Deməli, bu 2N-2 ifadəsini buradan tam şəkildə götürməliyəm. İndi, karbonlara gəldiyim zaman karbonun normalda sigma rabitə yaradan hibrid orbitalların sayı alkanlarda olmalıydı 4N. Amma burada həmin 4N ola bilmir. 4N-dən çıxmalısınız 4-ünü. Niyə? Çünki bu 4, biri burada, biri burada, biri burada, biri də burada olmaq şərti ilə, yəni ikiqat rabitənin sağında, solunda olan karbonların P orbitalları hibridləşmədə iştirak etmir. O 4 sayını həmin o 4N sayından çıxırsınız. Yəni, ümumiyyətlə ifadə belə olur. 4N-4 və 2N-2. 4N-4 ilə 2N-2-ni də alt-alta topladığınız zaman məhz bu ifadə alınır. Yəni, 6N-6 ifadəsi alınır. Bilirəm, bu cədvəlin izahı biraz qəliz ola bilər. Yəni, alkanlarda və alkanlərdə nisbətən daha sadə idi. Burada biraz çətinlik ola bilər. Lakin videonun bu hissəsini qayıdıb bir də izləsəniz, sizin üçün daha faydalı olacağını düşünürəm. Davam edirik. Hibridləşmə vəziyyəti ilə mən az öncə bir neçə dəfə qeyd elədim əslində hibridləşmə vəziyyətlərini. Baxın, ikiqat rabitənin sağ və solunda yerləşən karbon atomlarında hibridləşmə vəziyyəti sp2 olur. Amma əgər ikiqat rabitələr bir-birlərinə bir karbonla bağlanırlarsa, yəni karbon arada qalırsa, bu zaman həmin karbonun hibridləşmə vəziyyəti artıq sp olur. Bu da karbon monoksidin quruluşunu, karbon dioksidin quruluşunu xatırladır. Fikir verirsinizmi? Və bunu da yadda saxlayın. Yəni ikiqat rabitəni hər iki tərəfində ikiqat rabitə saxlayan karbon sp2 olmur. O artıq sp hibridləşmə halında olur. Digərləri isə sp2 olur və təbii ki, əgər karbon atomu ikiqat rabitə saxlamırsa, o alkanlarda olduğu kimi yenə də sp3 hibridləşmə halında olacaq. Bunları da biz alkanlar mövzusundan bilirik. İndi isə gəldik bura. Burada biz rabitə uzunluqları görürük. 0-dən 1137 nanometr, 0-dən 1137, kənardakilər eynidir, çünki ikisi də ikiqat rabitədir. Mərkəzdəki isə 0-dən 1147 nanometrdir. Bu, burada rabitələrin uzanması və qısalması halı baş verir. Biz bunun haqqında təbii ki, butadiyen 1-3-ün quruluşunda tanış olacaq, orada məlumat verəcəyik. Lakin, ümumi şəkildə bilinməlidir ki, alkadiyenlərdə ikiqat rabitələr, birqat rabitələrdən daha möhkəm olur. Çünki aydın məsəl ki, orada 2 dənə rabitə var. Birqat rabitədə isə 1 rabitə var. Amma ikiqat rabitələr birqat rabitə ilə yaxın olduğu zaman, belə bir vəziyyət yarandığı zaman, onlar bir-birlərinə təsir edirlər və nəticədə onların uzunluğunda və enerjisində müəyyən dəyişilmələr yarana bilir. Bu, delokallaşma ilə bağlıdır. Bunun haqqında biz bu tədiyən bir üçün quruluşunu danışanda orada məlumat verəcəyik. Burada ilkin məlumatı belə ala bilərsiniz.
Agregat halına geldiğimiz zaman ise sıranın S4 yani 4 karbon saklayan nümayendesi gaz halındadır, 5 karbon saklayan nümayendesi mayedi, diğerler ise 5 halda olan maddelerdi. Adlandırmasına geldiğimiz zaman alkanlarda beynəlxalq adlandırma ve tarixi trivial adlandırma mövcuddur. Beynəlxalq adlandırma ile başlayaq. Beynəlxalq adlandırma qaydasını tətbiq eləmək için siz molekulda en uzun karbon zəncirini tapmalısınız. Həmin zəncir ki, onun üzerinde 2 ədəd 2 qat rabitənin ikisi de yerleşmiş olsun. Məsələn, gəlin biz bu misal üzerinden devam edək. Burada eğer biz uzun zənciri aşağı doğru seçseydi olmazdı. Niyə? Çünki en azından o uzun zəncir deyil, ədalətli olaq. O uzun zəncir deyil və onun üzerinde 2 ədəd 2 qat rabitə yerləşmir. Buradan bu tərəfdən gəlib aşağı düşsəydik yenə də olmaz. Çünki rabitənin birini siz əsas zəncirdən kənarda qoyursunuz. Belə olmaz təbii ki. Ona görə də uzun zəncirimiz budur. Burada uzun zəncirin nömrələnməsi zəncirə 2 qat rabitənin yaxın olduğu tərəfdən başlanılır. Məsələn, burada 2 qat rabitəm yerləşir 2-ci karbonda. Yəni 2-dən başlayır 3-ə doğru atılır. Amma burada isə 1-dən başlayıb 2-ə doğru atıldığı üçün nömrələmə buradan başlayır. Karbonları nömrələyirsiniz. 1 bura deyirsiniz, 2 bura, 3, 4, 5, 6 gəldiniz bura. Artıq müəyyən qədər mövzu keçdiyimiz üçün nömrələri sizinə yazmağa ehtiyac duymadım. Bunu alkanlardan artıq düşünürəm ki, bilirsiniz. 1, 2, 3, 4, 5, 6, yəni 6 ədəd burada karbon var. Bu olmalıydı. Alken olsaydı əgər, olardı heksen. Yəni alkan olanda heksan olurdu, alken olanda heksen olurdu. Bizdə isə alkadiyen olduğu üçün heksadiyen olur. İndi yerlərini də göstərəcək təbii ki. Bir də bizdə burada radikal var. Radikal hara birləşib? İkinci karbona. Radikalın adı nədir? Etildi. Onda deyirik ki, iki etil, yəni ikinci karbona etil birləşmiş. Burada ikinci karbon budur, bu da etildi. İki etil, heksadiyen 1, 2, 3, 4. Heksadiyen 1, 4. Baxın, yenə deyirəm, ikinci karbona etil birləşdiyi üçün 2 etil olur. Bu etildi, burada 2'dir, 2 etil. Heksadiyen ona görə ki, 1, 2, 3, 4, 5, 6 karbon var. Heksadiyen 1, 4 ona görə ki, 2 qat rabitələrin biri 1'də başlayır, biri isə 4'də başlayır. Ona görə də sonda 2 qat rabitələrin hər ikisinin yeri göstərilir. Əslində bu da təcrübəli deyil, biz alkenlərdə də belə edirdik. Sonda biz 2 qat rabitənin yerini vurğuluyurduq. Burada da təbii ki, həmin 2 qat rabitələrin yerləri vurğulanmalıdır, arada vergül qoymaqla. Yenə də unutmuşsunuz, adı yazanda rəqəmlə söz arasında tri işarələri və rəqəmlər arasında da vergülü yaddan çıxarmayın. Burada başka bir nümunə var. Siz cəhd edə bilərsiniz videonu saxlayıb. Mən hər halda davam edirəm. Yenə də 1, 2, 3, 4 buta diyendi. Şahı olmadığı üçün sadəcə buta diyen 2 qat rabitənin biri 1-ci karbondan başlayır, biri 3-cü karbondan və bunun adı olur buta diyen 1, 3. Əgər şahı olsaydı, təbii ki şahəni 1-ci deyib, sonra buta diyen 1, 3 deyəcəydiniz. Burada isə biz propa diyeni görürük. Propadiyendə nömrəyə ehtiyac yoxdur, çünki başqa yerdə 2 qat rabitə yerləşə bilməz. Aydın məsələ ki, rabitələr harada yerləşəcəklər. Başqa bir nümayəndə gəldi. Burada halogen var. Baxın, fikir verin. Bunun adlandırmasını sizə həvalə edirəm. Adlandırıb rəy bölməsində bunun adını yazarsınız. Çünki videonun vaxtı yetərincə uzanır. Burada halogendən fərqli olaraq metil qrupu var. Bunun da adını rəy bölməsinə əlavə edin. Baxın, mən bunlara aid də adlandırma eləmişəm və düşünürəm ki, problem olmayacaq. Burada da bir nümunə var. Bunu da sizə həvalə edirəm. Niyə bunların hamısını sizə həvalə edirəm? Çünki rəy bölməsində bir şeylər yazmaq lazımdır. Təbii ki, bu bir zarafatdır. Təbii ki, siz oraya yazın ki, biz orada müzakirə edək, səhvləri ortaya çıxaraq. Əsas məqsədimiz budur. Burada bir nümunə daha var. Bu da sizin üçün çox sadədirlər əslində. Elə də gəliz nümunələr deyil. Və mən bunlardan danışmaq istəyirəm. Onların tarixi və trivial adlarından. Bu birləşmələr üçün verilmiş tarixi və trivial adlar da var. Qarşınıza çıxa bilər. Burada divinil bu birləşmənin adıdır. Allen gördüyünüz kimi bu birləşməyə allen deyilir. Sonra bura gəlirək piperilen dediyimiz birləşmə bax budur. Adını eşidə bilərsiniz hardasa bu piperilendir. Burada xloropreni görürsünüz. Xloropren burada izoprendir. Bu birləşmə də budur. Yəni adlarını eşidib özlərini tanımadığınız birləşmələr varsa bu səhifəni screen edib götürə də bilərsiniz özünüz üçün. Davam edirik və burada bir challenge var. Challenge niyə deyirəm? Çünki ilkin başlanğıc bilik səviyyəsi üçün biraz ağır hesab oluna bilər. Amma adı da aşağıda var. Bunun adını özü ilə gəlin müqayisə eləyək. Əvvəla yenə deyirəm, baxın bu vergülləri yaddan çıxarmayın. 2, 2, 7 deyirsə arada hökmən vergüllər qoyulmalıdır. Rəqəmi sözə bağlayırsınızsa burada tri işarəsi qoyulur. Fikir verirsiniz. Trimetil, oktadiyen, yenə tri işarəsi
3 virgül 5 yeni arada virgül. İndi başlayaq görək nömrələmə hardan başlanılıb. Nömrələmə buradan başlanılır. Niyə? Çünki iki qat rabitənin vəziyyətinə görə saydığınız zaman bir fərq ortaya çıxmır. Burada da iki qat rabitə 3-ə düşür, burada da iki qat rabitə 3-ə düşür. Şaxənin başlanmasına görə yenə bir fərq ortaya çıxmır. Baxın, burada şaxə 2-də, burada yenə şaxə 2-də. Onda deməli biz şaxənin çoxluğuna görə getməliyik. Artıq 3-cü pilliyə düşmüşük. Baxırıq ki, burada 2-ci karbonda 2 şaxə var, burada 2-ci karbonda 1 şaxə var. Deməli artıq bu tərəf uduzur. Biz adlandırmanı buradan başlayırıq və qalanını da bilirsiniz, mən yuxarıda izah etmişdim hansını. 2-ci karbonda 2 ədəd radikal olduğu üçün alkanlarda bilirsiniz, nömrə təkrar olunacaq. 2-2 deyirəm, 7 deyirəm, çünki hamısı metil radikallardır. 3 ədəd metil olduğu üçün olur 3-metil. Və burada okta ona görə keçir, çünki molekulda 8 uzun zənciri təşkil edən karbon var və okta deyən trendə qoyursunuz 3-5 ona görə ki, iki qat rabitələrin biri 3-də başlayır, biri isə 5-də başlayır. Bu challenge idi. Niyə? Çünki qeyd etdiyim kimi 3 mərhələli adlandırma qaydası tətbiq elədik. Nəhayət 3-cü mərhələdə biz doğru adı tapıb çıxara bildik və bunu da burada yerləşdirdim ki, sizin üçün maraqlı ola bilər. Alkadiyenlərdə izomerlik, quruluş izomerliyi, vəziyyət izomerliyi, cis-trans izomerlik və sinflərarası izomerlik olaraq mövcud olur. Gəlin bunlarla tanış olaq. Baxın, bu iki maddə bir-birinin quruluş izomerləridir. Niyə? Çünki birinin zənciri düzdür, digərinin zənciri şaxəldir. Saysanız ikisində də 5 karbon var və hidrogenlərin sayı da eynidir. Və deməli, kütlələr də eyni gəlir və izomer, yəni eyni kütləli, o sözdən gəlir izomer sözü, onu bilirsiniz artıq, izah eləmişdik. Deməli, bunlar bir-birlərinin izomerləridir. Vəziyyət izomerlərinə gəldiyimiz zaman isə iki qat rabitənin zəncirdəki yerinə baxırsınız. Baxın, fikir verin, bu iki molekula karbon sayı eynidir, quruluş da eynidir, lakin iki qat rabitənin vəziyyəti dəyişib. Burada yan-yana deyirlər, burada artıq yan-yanadılar və bu da izomerliyin başqa bir formasını əmələ gətirir. Və nəhayət, cis-trans izomerlik, bəli, bunlarda var. Alkinlərdə olmayacaq bundan sonraki mövzuda, lakin bunlarda var. Burada iki qat rabitə yenə də cis-trans izomerliyi əmələ gətirir. Yəni, bu iki qat rabitə fırlana bilmədiyi üçün, ümumiyyətlə, bu iki qat rabitələrin heç biri fırlana bilmir. Burada gördüyünüz iki qat rabitələrin hamısı stabildirlər. Fırlana bilmədiyi üçün özlərinə məxsus bir izomerliyi əmələ gətirirlər. Əgər eyni radikallar bu iki qat rabitənin eyni tərəfinə düşəcəklərsə, bu zaman siz müxtəlif tərəfinə düşəcəklərsə trans formanı əmələ gətirirlər. Məsələn, bu gördüyünüz siz formadır. Çünki buradan bir müstəvi keçirdik və hidrogenlər hər ikisi aşağıda qaldı. Buradan yenə bir müstəvi keçirdik. Hidrogenin biri aşağıda, biri yuxarıda qaldı. Bu isə oldu trans forma. Yəni, bu sisdir, bu transdır. Sis eyni tərəfə, trans əks tərəflərə bu şəkildə başa düşmək olar. Və bu isə sinflərarası izomerlikdir. Biz bundan sonra bir sinif üzvü birləşmələr öyrənəcək. Alkinlər, asetilen sırası karbohidrogenlər. Onlarla alkadiyenlər sinflərarası izomerdilər. Çünki ümumi formulları eyni gəlir. Burada da biz bunu əyani şəkildə göstərmişik. Yenə də karbon-hidrogen saya bilərsiniz. Görərsiniz ki, kütləyə qədər hər şey eyni gəlir. İndi isə alkadiyenləri təsnif edək. Mən qeyd etmişdim videoya başlayanda səhv eləmirəmsə. Dedik ki, iki qat rabitənin zəncirdəki mövqeyi bir təsnifat yaradır. Bu təsnifata görə alkadiyenlər komüle olunmuş, kanigo olunmuş və izole olunmuş olaraq 3 qrupa bölünürlər. Komüle olunmuş, təzə ədəbiyyatda bunun adını Azərbaycan dilindən tərcümə edilmişdilər. Komüle olunmuş, birləşmiş, kanigo olunmuş, qoşulmuş, izole olunmuş, ayrılmış kimi. Amma mən bu elmi adlarını daha çox sevirəm, ona görə bu adları istifadə elədim. Komüle olunmuşlarda nə baş verir? Karbon atomu ortaq olur. Yəni, iki qat rabitələr həmin o karbon atomu sayəsində qovuşurlar. Bax, burada. Həmin o qovuşan karbon atomu SP hibrid halında olur. Bunu da mütləq yadda saxlayın. Konyuq olunmuşlarda həmin iki qat rabitələr bir-birinə sadə bir sigma rabitə ilə qoşulur. Yəni, iki qat rabitələri bir-birinə sigma rabitə, bir dənə təşkilat rabitə bağlayır. Belələri də konyuq olunmuşdur. Ona görə qoşulmuş deyirlər. İzola olunmuşda isə ümumiyyətlə iki qat rabitələr bir-birini görmür. Araya CH2 qrupları düşür. Burada indi birini görürsünüz, amma çox düşə bilir. Araya CH2 qrupları düşdüyü üçün də bunlar bir-birindən tamamilə ayrı düşürlər. Buna da izola olunmuş deyirlər. Sənin üçün ən çox əhəmiyyətli olanları konyuq olanlardır. Çünki konyuq olanlar demək olar ki, kaçukların əsasıdır. Kaçuklar demək olar ki, bu konyuq olanlardan
əmələ gəlir, formalaşır və kauçukların ən maraqlı xüsusiyyəti onların vulkanlaşmasıdır. Biz ondan da burada danışacağıq və bu vulkanlaşma xüsusiyyəti məhz bu birləşmələrdə var. Çünki kənardakı iki qat rabitələr qırılandan sonra ortada yenisi əmələ gəlir və sonra da onu vulkanlaşma ilə qırıb başqa məqsədlərə istifadə etmək olur. İndi bunun haqqında məlumat verəcək. Yəni ümumiyyətlə bilin ki, sənaye üçün bunların içində ən əhəmiyyətli olanları konyuqa olunmuş diyen karbohidrogenlərdir. Burada isə biz butadien 1-3 molekulunu göstərmişik. Bu butadien 1-3 molekulunda fikir verin, qırıq-qırıq xətlər var. Qırıq xətləri məncə siz artıq bilirsiniz. Biz delokallaşmış rabitədən danışanda, kimyəvi rabitə bölməsində. Orada bu qırıq xətlərdən danışmışdıq. Əgər mövzu yaddan çıxırsa, buyurun, qayıdın, həmin mövzunu izləyin. Təbii ki, indi yox, sonra. İzləyib sonra qayıdıb davam edərsiniz. Lakin mən izahıma davam etmək istəyirəm. Bu delokallaşmış rabitə hardan gəlir? Yəni necə olur ki, orada rabitə delokallaşır? Molekula bu şəkildə baxdığımız zaman bu başqa molekuldur. Bunun sadəcə bucaqları və bir də rabitə uzunluqlarını görə bilməyiniz üçün bura əlavə etmişəm. Çünki burada bəzi bucaqlar dəyişir. Əgər vaxtınız varsa bunları oturub müqayisə edə bilərsiniz özünüz. Lakin mənə əsas bu hissə maraqlıdır. Yəni bu iki qat rabitələrin qovuşması. Baxın, iki qat rabitənin biri buradadır, bu hissədə. İki qat rabitənin biri də məhz bu hissədədir. Bu arada isə bir tək qat rabitə qalır. Amma məsələ sizin bildiyiniz qədər sadə deyil. Bax, bu şəkil hər şeyi izah edir. Baxın, burada iki qat rabitə yarandığı zaman, fikir verin, yuxarıda aşağıda P orbitalların örtülməsi baş verir. Və bu tərəfdə də eyni şəkildə bir rabitə yaranır. Amma bu P orbitalların P elektron buludlarının belə deyək, digər tərəfi arada da müəyyən bir örtülməyə gətirib çıxarır. Fikir verin, bura baxdığınız zaman siz burada ayrı-ayrı iki pi rabitə görmürsünüz. Ümumi bir uzun pi rabitə görmüş olursunuz. Təbii ki, ortadakı nisbətən zəifdir. Burada örtülmədə də onu hiss edirsiniz. Amma bu 4 karbonu bir-birinə birləşdirən vahid bir pi sistemin əmələ gəlməsinə gətirib çıxarır. Və bu hala deyirlər delokallaşma. Delokallaşma haqqında biz yenə deyirəm məlumat vermişik. Dedik ki, əgər rabitə məhdud sayda atom arasındadırsa, məsələn 2 atom arasında təsir göstərirsə, buna deyirik lokal rabitə. Yox, əgər rabitə artıq 2 atom aşırsa, daha çox atom arasında həmin rabitənin loru dildə desək sözü keçirsə, bu zaman artıq o olur delokallaşmış rabitə. Məhz buradakı rabitə də delokallaşmışdır. Çünki da görürsünüz, yəni vəziyyət belədir. Yəni sizin P orbitalları təkcə bir-birlərini kənarda örtmürlər. Həm də müəyyən qədər ortada onlar bir-birini örtürlər və bu da bu delokallaşmanın yaranmasına gətirib çıxarır. Alkadiyenlərin alınması ilə davam edirik. Alkadiyenlərin alınmasının birinci üsulu Lebedev üsuludur. Lebedev bu üsulu tətbiq edərək etil spirtini molekullar arası dehidrogenləşmə və molekul daxili dehidratlaşmaya uğratmışdı. Biraz qəribə ola bilər, çətin bir şey yoxdur. Molekullar arası dehidrogenləşmə nədir? Yəni, hər molekul bir hidrogenini verir və bu dehidrogenləşmə molekullar arası baş verir. Bir də molekul daxili dehidratlaşma var. Bu nədir? Eyni molekulun daxilindən su molekulları ayrılır. Baxın, bu molekulun su molekulu buradan ayrılır, buradan da su molekulu buradan ayrılır. Və nəticədə onlar bir-birləri ilə birləşirlər. Bax, butadien 1-3-ü əmələ gətirirlər. Katalizatoru və temperaturu oxun üzərində görə bilirsiniz. Bu da ayrılan su və bu da ayrılan hidrogendir. Bu da Lebedev üsulu ilə butadien 1-3-ün alınmasıydı. Amma hal-hazırda təbii ki Lebedev üsulu bir qədər səmərəli olmadı. Çünki Lebedev üsulu spirti istifadə edirdi. Spirti almaq üçün də onlar qida məhsullarını istifadə edirdilər. Yəni bir növ qidanı kauçuka çevirmə məntiqi ortadaydı. Ona görə də hal-hazırda butanı götürürlər. Butanı mərhələli şəkildə dehidrogenləşdirirlər. Fikir verin, katalizatorlarımız da fərqlidir. Temperaturda da fərq var. Və bunun nəticəsində butadien 1-3 əmələ gəlmiş olur. Əgər bizə İzomerlər lazımdırsa, məsələn, izopren lazımdırsa, 2 metr butadien 1-3, bu izoprendir, biz az öncə onun haqqında danışmışdıq. Bizə izopren lazımdırsa, o zaman götürürük artıq pentanın nümayəndələrini. Məsələn, 2 metr butan, burada fikir versinizsə pentandır, izopentan. Və bu izopentanı yenə də dehidrogenləşdirdiyiniz zaman, gördüyünüz kimi, bax, belə bir birləşmə əldə olunmuş olur. Və əgər sizə xlorpren lazımdırsa, biraz dəyişik bir şeylər etməlisiniz.
İki adet asetilen götürürsünüz. Asetilenleri birbirine birleştirirsiniz. Neticede vinil asetilen alınır. Niye vinil asetilendi? Bu radikalı biz öğrenmiştik. Bu vinil radikaldı. Bu ise asetilen grubudu. Ve vinil asetilen ona göre bu bileşmenin adıdır. Buraya hidrojen klorit bu reaksiyaya delbettiğiniz zaman ne baş verir? Bu üç kat rabite açılır ve Markovnikov kaydasına uygun olarak hidrogen hidrojeni çok olan karbona ve molekulun diğer hissesi ise kalan karbona birleşir ve neticede bu klorpren adlandırdığınız məhz bu molekul əmələ gəlir. Ve nihayet burada çok maraqlı bir üsul daha var. Burada ne baş verir? Dihalogenli bir törəmə var. Dihalogenli törəməyə natrium hidroksidin spirtdə məhlulu ilə təsir edirsiniz ve burada həmin dihalogenli törəmədə halogen olan yerdən bir iki qat rabitə meydana gəlir və tuzda, suda buradan ayrılır. İndi isə kimyəvi xassələrindən danışaq. Kimyəvi xassələrindən danışarıq, lakin bir qədər deyəsən videomuz yorucu olur. Əgər istəyirsinizsə bir qədər istirahat edin, çünki kimyəvi xassələr yenə də biraz yorucu hissədir. Amma video bitməlidir deyə mən davam edirəm. Siz saxlayıb istirahat edə bilərsiniz, çünki lazımdır. Reaksiyalardır, tamam, kimyəvi xassə hissəsi. Biz devam edelim ve bu kimyavi xassələrdir. Kimyavi xassələrdə en maraqlı olan burada 1-4 birləşmə ve 1-2 birləşmədir. Baxın, molekulda 2 adet 2 qat rabitə var ve siz ona bromla veya diğer halogenle təsir etdiyiniz zaman qoşulma 2 cür ola bilər. Ola bilər ki, buradan ve buradan, yəni kənarlardan bir rabitələr açılsın ve ortada yeni bir rabitə əmələ gəlsin. Bu birinci hal. Veya ola bilər ki, elə rabitələrdən biri açılsın və nəticədə birinə birləşmə baş versin. Bu da nədən asılıdır? Bu, təbii ki, temperaturdan asılıdır. Əgər temperatur yüksəksə, yəni enerji çoxdursa, belə başa düşün, enerji çoxdursa rabitələrin ikisi də açılır və bromlar kənarlara birləşir. Enerji azdırsa mühitdə, bu zaman rabitələrin ikisi yox, yalnız biri açılır və bromlar yan-yana birləşir. Bunu yadda saxlamaq üçün, yenə deyirəm, enerjiyə baxın. Enerji çoxdursa çox rabitə açılır, enerji azdırsa az rabitə açılır və enerjini də beyninizdə temperaturla bağlayın və reaksiya yadınızda qalacaq. Polimerləşmə əsas məsələ, yəni həyati məsələlərdən biridir. Alkadiyenlər polimerləşir, özdə hamısı polimerləşir. Çünki molekullarında 2 ədəd 2 qat rabitə olduğu üçün çox rahat polimerləşəcəklər. Polimerləşmə nəticəsində alkenlərdə olduğu kimi plastik kütlələr yox, kauçuklar əmələ gəlir. O çox maraqlıdır. Plastik kütlə yox, burada kauçuk əmələ gəlir. Kauçuku plastik kütlədən əsas fərqləndirən onun içində doymamış rabitənin qalmasıdır. Məhz buna görə kauçuklar plastik kütlələrdən başlıca olaraq fərqlənirlər. Və sonra biz o kauçukların içindəki iki qat rabitədən istifadə edib onları vulkanlaşdıra bilirik. Vulkanlaşma nədir? Vulkanlaşma odur ki, məhz bu iki qat rabitələr hesabına uzun zəncirləri bir-birinə dikirik. Baxın, buraya fikir verin. Burada iki qat rabitə var, eləmi? Aşağıda da var. Əgər biz o rabitələri açsaq, araya iki ədəd kükürd açsaq, kükürdə görürsünüz burada, kükür iştirakında qızdırılanda baş verir bu proses. Nə baş verir? Xətti quruluşlu bir polimeri. İndi biz polimerlərdən danışmışıq. Həmin videonu izləyə bilərsiniz. Setin düz axırındadır təbii ki. Burada iki zəncir və ya bir neçə zəncir, neçə zəncir olmağın bir əhəmiyyəti yoxdur, bir-birinə tikilir. Yəni bu xətti quruluşlu bir polimer idisə, bu artıq fəzə quruluşlu bir polimerdir. Biz burada təsəvvür edin ki, kauçukun rezinə keçməsini görə bilirik. Burada bu kauçukdur, fikir verirsinizsə bu hissəsi kauçukdur, bu hissə isə rezindir. Rezinin kauçukdan çox fərqi var, yəni sadalanmayacaq qədər müxtəlif fərqləri var. Əvvəla qeyd edək ki, rezin kauçukdan fərqli olaraq fəzə quruluşludur və fəzə quruluşlu polimerlər üçün həll olma anlayışı yoxdur. Onlar həll olmurlar, sadəcə həllicinin təsirindən müəyyən qədər şişirlər, öz formalarını dəyişirlər və özdəki onlarda kauçukdan daha çox elastiklik və dartılabilmə xüsusiyyəti meydana gəlir. Bu kimi xüsusiyyətlərinə görə rezinlər kauçuklardan fərqlənirlər. Yəni eyni deyillər, bir-birinə xarici görünüşünə görə bəlkə də oxşaya bilərlər, amma inanın ki, çox fərqləri var. Beləliklə, mənim alkaniyenlər haqqında demək istədiklərim bu qədər idi. Videonu bəyənirsiniz, paylaşırsınız, istəsəniz təbii ki. Quiz yaddan çıxmır, videonun aşağı hissəsində bizim quizimiz var. Həmin linkdən daxil olun, quizi işləyin. Verdiyim suallarla bağlı rəy bölməsini yaza bilərsiniz və ya başqa məqamlarla bağlı. Orada gələn rəyləri də ən qısa zamanda cavablandırmağa çalışacağım təbii ki. Beləliklə,
Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videoçaqlarda görüşənə qədər deyirəm. Hələlik.